Prezident İlham Əliyev Azərbaycan İnvestisiya Holdinginin yaradılması haqqında fərman imzalayıb. Fərmana əsasən dövlət şirkətlərinin və müəssisələrinin, habelə dövlət payı olan təsərrüfat cəmiyyətlərinin vahid prinsiplər əsasında idarə olunması, onların fəaliyyətinin təkmilləşdirilməsi, o cümlədən həyata keçirdikləri investisiya proqramlarının şəffaflığının və iqtisadi səmərəsinin yüksəldilməsi məqsədilə Azərbaycan İnvestisiya Holdingi publik hüquqi şəxsin yaradılması qərarı alınıb. Nazirlər Kabinetinə holdingin yaradılması ilə əlaqədar qanunların təkmilləşdirilməsi ilə bağlı təkliflərin 3 ay müddətində prezidentə təqdim etmək tapşırılıb.